Biz şimdi Avrupa Parlamentinin içindeyik. Azerbaycan hakimiyyətinin nümayəndələri yığışıb bura Azerbaycanın pullarını dağıtmağa. Halbuki Azerbaycanda bu qədər siyasi məhbus var. Durmadan xalqımıza, vətəndaşlarımıza qarşı repressiyalar davam edir. Hakimiyyət tərəfindən, rejim tərəfindən Azerbaycanın pullarını, mallarını bax belə Avropa Parlamentində dağıdırlar. Çünki Avropa Parlamenti də bunlarla bir yerdə birləşib ölkəmizi soyurlar. Rəsul Mürsəlov buradadır. Hazırda quldur rejimin burada yalanlarına qulaq asırıq. Onlar sadəcə olaraq Azərbaycanda insan haqları və digər sahələrdəki mənfi durumu deyil, sadəcə olaraq həmişəki kimi istifadə etdikləri Qarabağ kozerindən istifadə edirlər. Hal-hazırda da eşidirsiniz hər halda. Qarabağdan danışır, Dağlıq Qarabağ problemi, qaçqınlar və s. Mən qeyd etmək istəyirəm ki, biz də qaçqınıq. Hansı ki, öz vətənimizdən ermənilər qovmayıb bizi. Bizə Azərbaycan hakimiyyəti qovub. Emin, gəlməyin səbəbi nədir Avropa Parlamentinə? Biz bugün gəlmişik burada baxmağa görə ki, nə danışırlar bunlar, hansı yalanları gəlir də Avropalılara. Bizim gözəl inkişaf edən ölkəmizdən danışmaqlarına, təbii ki, bunlar burada siyasi məhbus olduğu, Azərbaycanda azad sözün olmadığını burada qeyd etməyəcəklər. Biz də gəlmişik ki, görək bunlar hansı yalanları, hansı nağılları Avropalılara danışırlar. Gəlmişik bura, Turalasan Fəzələrə burada da. Bugün Avropa Parlamentində Azərbaycan nümayəndə heyəti gəlib. Hal-hazırda Avropada ASTV-dən göstərilən Azərbaycanın haqqında eşidirik. Amma biz gəlmiş Avropalıların diqqətinə siyasi məhbus problemin, ən öndə olan problemin, siyasi məhbus problemin diqqətlərinə çatdırıq. Ha, gördüyünüz kimi Avropa Parlamentinə gəlmişik. Burada Azərbaycan və Avropa Birliyinin biznes əlaqələri qurulacaq. Durmadan Qarabağ deyirlər. Amma Qarabağı problemin həll eləmək üçün Azərbaycan dövləti hələ heç bir ciddi addım atmayıb. Bax, bu flyerləri də biz paylayacağıq burada xarici nümayəndələrə və göstərəcəyik ki, Azərbaycanda siyasi məhbuslar var, Azərbaycanda öz vətəndaşlarına qarşı polislər tərəfindən terror var və bununla bağlı biz protest edəcəyik ki, Avropa Parlamenti Azərbaycanın bugünkü rejimi ilə heç bir əlaqə qura bilməz. Bax, indi çəkəcəyik burada oturan azərbaycanlıları da göstərəcəyik. Görəsiniz ki, kimlər necə danışır və Azərbaycanın müqəddəratını necə həll edirlər. Ancaq və ancaq pulları yeyib dağıtmaq. Hal-hazırda Azərbaycan nümayəndə heyəti danışır ki, biz Azərbaycan gəncliyinə nə vermişik, nə verə bilərik. Bu qədər gülünc, bu qədər saxtakarlıq, yəni bu qədər ikiyüzlük başqa yerdə görülmüyor. Azərbaycan gəncliyinə verdikləri sadəcə olaraq bu Azərbaycan gəncliyinə verilən dəyərdir. Qiyasla bayramdır Azərbaycanın gənci. 10 il geroin alverçisi kimi, geroin istifadəçisi kimi tutulublar. Bunlar da durmadan Qarabağ problemini ortaya qoyub, yalandan Qarabağdan istifadə edirlər. Halbuki Qarabağ problemini həll etmək istəmirlər. Bizdən bu qədər, bir dənə ətrafı çək, xahiş edirik. Bir o qədər tez və danışlar prosesi, Minsk çərçivəsində aparılan danışlar prosesinə hər hansısa bir müsbət impuls verə bilərik. İnsanlar arasında münasibətlər bərpa olunur və bu bir tərəfdən onu da demək istəyirəm ki, orada podiumda oturan insan görürsünüz, Azərbaycanlı demək istəyir iştirakçılara ki, güya biz burada nə isə təxribat edəcəyik, amma biz onların səviyyəsində deyirik, heç bir təxribata ehtiyac yoxdur. Hörmətli vətəndaşlarımız, burada Avropa Parlamenti idi, Avropa Birliyinin parlamenti.